bizlərlə paylaşdığım natural ədədlər testinin izahını verirəm. Deməli, baxaq birinci suala. Birinci sualda deyir ki, a və n natural ədədlər olaraq 42 faktorial bölünsün 2 üslü n-də n en, ən çox ıı, neçə ola bilər? Yəni bizə demək istəyir ki, 42 faktorialın içərisində 2 ən çox nə qədər olar? Ən çox neçə dənə 2 var? Təbii ki, bunu da sayı tapmaq üçün ümumiyyətlə 42 faktoryalın içərisində neçə 2-nin yerləşdiyi üçün ən bəsit bir qayda deyəcəm sizlərə. 42-nin bölünməsinə aparmaqdır burada. 42-nin bölünməsinə aparıram, bölürəm 2-yə. Düşdü 21. 21-i bir də 2-yə bölürəm, düşdü 10. Qalığı götürmürük təbii ki burada. Onu bir də 2-yə bölürəm. Düşdü 5. 5-i 2-yə böləcəm. Düşdü 2. Bu informatikadan da bizə məlum olan say sistemlərinə keçidçi var, hansı ki bir növ ona bənzəyir. Ən praktik qayda bunu deyə bilərəm. 2-ni də 2-yə bölürəm, yenə də 1. Deməli biz tapırıq ki bu yolla 42 faktoryalın içərisində neçə sayda 2 var? Yəni onda ən çoxu neçə 2 götürülə bilər? İndi burada qalıqları mən fikir verdisə yazmadım heç. Qismətdə düşənləri topluyuram. 21^10^5^2 də 1 və bunun da cavabı eləyəcək 31 31-in üzərinə 31 31-in üstünə ə, deməli 7 8 gəlsə 39. Deməli bu testin doğru cavabı olacaq A variantı. Bu oldu birinci sualımızın izahı. Keçək baxaq ikinci suala. Deməli ikinci sualda isə bizə deyir ki ə, B ədədi bərabərdir H50 5a+80 b ədədi bərabərdir 5a+80 verilib. və bölünsün a+1. Sual verir ki, a və b tam ədədlər olarsa, bu bərabərliyi ödəyən neçə fərqli, deməli, ədəd var. Bunu tapmaq üçün ilk öncə mən yuxarıda sadələşdirmə aparacam. Baxın, yuxarıda 5a+80-i yazıram. 5a+5+75 şəklində bölünsün a+1. Və şəkildən də gördüyünüz kimi yuxarıdan 5-i çıxartsam, yəni mötərizə xaricinə qalacaq a/1. 5-i çıxartsaq 5-i çıxartsaq qalacaq a+1. a+1 aşağıda da a+1 və bölünsün /75 bölünsün a+1. Yanarı-arı yəni, kəsr xətlərində yazdıq. İndi baxın misala fikir versə A+1-lə ixtisar getdi. 5 10-suz tam ədəddir. 75 bölünsün A+1-in tam ədəd çıxmasını istəyirsinizsə, siz deməli 75-in bölən sayını tapmalısınız. 75 hansı neçə tam ədədə bölünür? Bunun üçün biz nə etməliyik? 75-i vuruqlarını yazıram. 75-in vuruqları nədir? Deməli 3 vursun 25 kimi yazıram. Yəni 3 vursun 5^2. Neçə böləni var 75-in? 3-ün e, üzər güvvəti 1dir. 1+1 2+1 75-in özünün 6 dənə böləni var. Amma 6 dənə natural böləni var. Tam bölənin də sayını tapmaq istəyirsənsə 6-nı 2-yə vurursun, 12. Deməli 75-in bölündüyü 12 dənə belə ədəd olduğu üçün a da 12 fərqli qiymət ala bilər. Keçirik baxırıq 3-cü sualımıza. 3-cü sual da maraqlı bir sualdır. Deməli Baxın, fikir versəz burada 3x - 4y + 2z ifadəsi = 0. Və 6x + 7y + 4z ifadəsinin aşağıdakılardan hansına bərabər ola bildiyini soruşur. Gəlin belə eləyək, burdan 3x + 2z-ni tapaq, yəni bərabər eləyirəm 4y-ə. Daha sonra bunun hər tərəfin 2-yə vururam. 2-yə vursam 6x + 4z bərabərdir, 2-yə vursam 8 y yə qalır. Bunu nə üçün etdim? Diqqətli fikir verisiz, bu bizdən soruşulan ifadənin içərisində 6x + 4z qiyməti var və biz onun yerinə gətirərək 6x deməli gəl, + 7y x + 4z. Bu ifadədə bu ikisinin yerinə 8y yazsam, 8y + 7y = 15y. Deməli, bu ifadənin qiyməti 15-in 1 misli olmalıdır. 15-in yerinə misillərini tapsız. Burda 15-ə bölünən yeganə ədəd 105 idi ki, o da 7-nin misli eləyir 15-in. Deməli testin doğru cavabı C variantı. Baxırıq 4-cü suala. 4-cü sualda isə deyir ki, 17 rəqəmli bir ədəddir. 9-a bölünməsindən alınan qalığı tapın. Təbii ki, bu ədədin rəqəmləri 8 olduğu üçün bu çox sadə sual olacaq bizim üçün. Bu sualı deməli necə eləyə bilərik? 800 8-dən neçə dənədir? 17 dənə. Onda 17-ni 8-ə vururam ki, görüm rəqəm cəminə qədər eləyəcək. 17-nin 8-ə vursaq 6. Deməli 836 eləyir. Rəqəmlərinin cəmi 136 eləyir. Biz də 9-a bölmək əlamətini bilirik ki, rəqəm cəmini 9-a böldükdə qalıq nə qalırsa odur. Gətirək 136-nı bölək 9-a. Deməli 1 dəfə düşdü 9. 46 9 5-in 45, qalığı da 1. Aha, bu şəkildə. Deməli Daha doğrusu 15 düşdü, bir də qalığı qaldı. Qalığımızı soruşur, burada da cavab elə 1 olacaq. Keçirik, baxırıq nəyə? 5-ci suala. A və B sadə ədədlərdir. Əbubu Verbəkovu verib A 157dir olarsa, A + B ən azı neçədir? Baxın, diqqətlə fikir versəsəz, A-nın B-yə qaşlıqı sadə ədəddirsə, qaşlıqı sadə ədədlər nə bərabərdir? 1dir. Əçobu isə onların hasilinə bərabərdir və bu cavab 157dir. Onda A * B-nin cavabı 157-dən 1 çıxanda eləyəcək 156. Bu da sadə sualdır. Və bizə bu sualışır ki, ə, ən az neçə ola bilər? Əlbəttə ki, bunların cəmi ən çoxu bu ədədlər bir-birinə bərabər olanda yaşana bilər. Hasili 56 ola biləcək ədədləri neçə götürə bilərik? Ən azı olsun. Baxın, bunun biri 13, biri 12 olmalıdı ki. 13 12-yə vurduqda 156 eləyir, amma biz bu ədədlərin cəminin ən kiçik olmasını istəyiriksə, o zaman bunların biri digərinin 1 bir vahid böyük olacaq. Bu da 156 eləyəcək hasili. Deməli 13-ün 12-nin cəmi hasili 156 eləyə biləcək ədədlərin cəmi arasında ən kiçidir. Bu da 2-cı sualım. 6-cı sualda baxın, deyir e, 4x + 1 = 5y + 2, o da bərabərdir 6z - 3. Baxın, bu cür suallarda biz əkok ilə istifadə edərək hesablayacağıq, amma burda y-nin ala biləcəyi qiymətin ən kiçiyini soruşur. Ona görə əkokdan istifadə edirəm. Cənn əvvəlcə bunu bir az sadələşdirək ki, çox tapa bilək. Əvvəlcə isanın hər bir tərəfinə əlavə edirik 3. 3 əlavə eləsək, bəli, düzələcək. 5y + 5 olacaq. 3 əlavə eləsək 6z olacaq. Sonra göründüyü kimi misaldan burdan 4-ü çıxarda biləcəksiz, burdan 5-i çıxarda biləcəksiz, götürəcəyiz önünə. Burdan isə al bu qalacaq 6z. Daha sonra biz 4-ə, 5-ə, 6-ya əkop hesablayaq. 4-ə, 5-ə, 6-ya əkop 60. Deməli, baxın, bunu da bura da yazım. a + 3 a + 3-ə tərəfə cəlav etdisə a artmalıdır. Deməli, onda belə çıxır ki, a + 3-ün özü 60 idisə ən kiçik. Təbii ki, bu ədədlər sonsuzdur bu ədədlərin şərtini ödəyən. Lakin bizdən ən kiçiyini soruşarsa, biz bunu hesablaya bilərik. A də bərabər də 57 -də çıxacaq. A-nı tapdıq 57. -di. Bizə nəyin qiyməti lazımdır? Y-nin. 5y + 2 axı bir A-ya bərabər idi. Bunu bərabər eləyirəm 57-yə. 57-dən 2 hı. çıxacam, eləyəcək 55. 55-i də 5-ə böləndə y neçə eləyəcək? 11. 11 cavabı B variantında var. Baxaq 7-ci suala. 7-ci sualda deyir ki, a üstə gəlsin b bərabər 6-dır. Se minus b də bərabər 6-dır. Bunları tərəf-tərəfə yazıb toplasam a üstə c bərabər olacaq 12-yə. Və bilirik ki a üstə b-nin əvvəldən özü də 6-dır. İndi baxın, burdan artıq ədədləri biz tapa bilərik. Hər ikisinin içərisində a toplananı var və deməli biz a-nı 6 götürsək, onda c 6 çıxacaq. a-nı 6 götürsək b də 0 çıxacaq. Alınan qiymətləri yerinə yazsaq a-nın yerinə yazıram 6-nın kvadratı, b-nin yerinə yazıram 6-nın kvadratı, 2 vur 0-ın kvadratı. Bu da cavab nə qədər eləyəcək? 72. Deməli, hansı variantda var? C variantında doğru cavabımız var. Keçirik baxırıq 8-ci suala. 8-ci sual, sual faktoriallarla bağlı bir sualdır. Deməli, biz gəlin faktorialları bir tərəfə keçirdək, ədədləri isə bir tərəfdə saxlayıq. O zaman dönüb olacaq b-4 faktorial bölünsün a-3 faktorial a - 3 faktorial bərabərdir. Bu ədədləri hesablasam 120 eləyir. İndi bizdən soruşur ki, a + b cəminin ən kiçik qiymətini tap. Yəni mən a b-yə maksimum kiçik ədəd qoymalıyam. Ən kiçiyi ədədi seçib yazmıdım ki, həc, belə deyək, bir-birinə böləndə 120 eləsin, lakin ab ən kiçiyə dəd olsun. Mən də düşünürəm ki, məsələn, məxrəcdə əgər 1 yarada bilsəm, Sürətdə də 120 halın yarada bilsəm, ən kiçiyi hansı halda baş verər ki? Sürət 120, məxrəc isə 1 olsun. Bəs məxrəcin 1 olması üçün a-minus 3 faktorialda a neçə olmalıdır? a olmalıdır 3. a-nın 3 qiyməti deməli o cavabı 0 faktorialə verir və 1 verir. Sürətin 120 olması üçün b-minus 4 faktorialın 120-yə bərabər olması üçün B-ni neçə götürməlim? Biz bilirik ki 120 faktorial 3! 5 ədədinin hasilidir. O zaman burada B-yə də 9 götürərəm ki 9-dan 4 çıxım 5 faktorialı əldəsin, bunun da cavabı 120. Deməli bu şərti ödəyə biləcək ən kiçiyi ədədlər A-nın 3, B-nin 9 qiymətidir. O halda da cavabımız nəçə olur? Cəmmimiz 12. Bu da bu şəkildə. Keçək baxaq 9-cu suala. 9-cu sualda deyir ki, 7500 ədədinin natural bölənlərindən neçəsi 30-un bölənidir? Baxın, burada 30-un bölünənidir desəydi, sual tam fərqli yolla həll ediləcəydi, amma 30-un bölənidir o deməkdir ki. 30-un əvvəlcə gəlin bölənlərini yazaq, elə az olduğu üçün bu şəkildə yazıram. 1, 2. Yəni bu şəkil o deməkdir ki, 30-la 7500-ün ortaq bölənlərini tapırıq. 30-un bölənləri başqa hansıdır? 3, 5, 6, 10, 10 15 və 30. 30-un bölənləri cəmi 8 saydadır. İndi biz bir şey yoxlayaq ki, bu bölənlərin hər biri 750-nin bölənləri içərisinə daxil demir? Bəli. Deməli 1-dən bu 30-a qədər yazdığımız bütün bölənlər 750-sə daxil olduğu üçün ən sadə yolla bunun nisbahını bu şəkildə deyə bilərik ki, 30-un bölənlərinin hər biri 7500-də böləni olduğu üçün deməli ortaq bir sayda bölənlər bunlardır və bu cavabda 8 eləyir. Doğru cavab D variantı olur. Sağ 10-cu suala. 10-cu sual faktoriallarla bağlı bir sualdır, amma faktorialı həmin sualı həll etməzdən öncə bir e, məlumat verim ki, faktorialları hesablayarkən fikir versək, bir faktoryaldan 4 faktoryala qədər ədədlərə hesablasaz, sonunda heç bir sıfır rast gəlməyəcəksiniz. Sıfır yoxdur. Lakin 5 faktoryaldan 9 faktoryala kimi ədədlərin faktoryalını hesablasanız, hər birinin sonunda bir sıfır yaranacaq. Məsələn, 5 faktoryal 720, 120, 6 faktoryal 720 vəsairi. 10 faktoryaldan 14 faktoryala kimi ədədləri yoxlasanız, sonunda 2 sıfır yaranacaq. Çünki 10 faktoryaldan başlayaraq 2 5 rəqəmi yaranır 14 faktoryaladədək. Keçdik 15 faktoryala. 15 faktoryaldan yenə də 19 faktoryala qədər sonu 3 sıfırla bitəcək. Yəni sıfırların sayını faktoryalların tərkibində olan beşlər müəyyən eləyir. Bəs siz hər aralıqda məsəl üçün sonu desəm ki, sonu 2 sıfırla bitən Faktorialların sayını tapaq. Sonra 2 sıfırla bitən faktoriallar 10-da başlayır, 14-də qutarı. Neçədən olur? 10 faktorial, 11 faktorial, 12 faktorial, 13 faktorial və 14 faktorial. Neçə sayda ədəd elədi? 5 sayda. Həmçinin, məsəl üçün sonu 3 sıfırla bitənləri yoxlamaq istəyirik. Dediq necədən başlayır? 15-də başlayır, 19 faktorialda qutarırsı, onu 3 sıfırla bitən. 15 faktorial, 16 faktorial, 17 faktoryel, 18 faktoryel və 19 faktoryel. Həmçinin burada da aralarında 5 rəqəm 5 faktoryal mövcuddur. Belə çıxır ki, biz bu sıralamanı davam elətdirsək, sonu 7 sıfırla da bitən faktoryalları hesablasaq, orada da 5 aralıqda 7 sıfırla bitən 5 faktoryal yaranacaq. Yaxşı, bunu bildikdən sonra artıq biz sualımızı həll edə bilərik. Baxın, sualımızda deyir ki, n - 5 faktoryal Ə, vurus ə, üstə gəlinsin n faktorialının sonunda cəmi neçə sıfır olduğu ə, 15 sıfır. Aha, 15 sıfır olduğu natural ədəddir. N-in ala biləcəyi qiymət sayını tapın. Yəni mən n-ə hansı qiymətləri versəm, bunun sonu 15 sıfırla bitə. Burada da onu bilməlisiniz ki, əgər ə, iki faktorialı topluyursunuzsa, onun sonundakı sıfırların sayını faktoriallardan kiçik olanı müəyyən eləyir, böyük olanı deyil. Deməli biz n-5-in sonunda neçə sıfır varsa, onu araşdırırıq. n-5-in sonunda n-in yerinə hansı qiymətləri yazdıqda 15 sıfır olar? Təbii ki, əgər bunu hesablasaq biz ə, hardasa 65 faktorialdan dəqiqliklə hesablasaq, 65 faktorialdan 69 faktoryala qədər ədədlərin içərisində olacaq. Amma tutalım ki, bunu bilmirik. Amma bir az öncə dediyimdə gördüz ki, Əgər sonu məsələn 70-la, 80-la, 90-la fərqi yoxdur. Neçə sıfırla bitirsə, həmin aralıqda 5 dənə faktorial olur. O səbəbdən burada da sadəcə sayı soruşduğu üçün buş. Amma mənə deseydi ki, n-5 faktorialın sonu 15 dənə sıfırla bitir. Burdakı ən böyük ədəd, ən kiçik ədəd nəçə ola bilər n-in yerinə? Mən də bilirəm ki, 65 faktorialdan şudur 69 faktoryala qədər olan ədədlərin sonu 15 sıfırla bitəcək. Və o zaman burada onda n-in yerində bu ifadənin faktoryalın yerində ən kiçiyi 61 olar. Faktoryalın yerində ən böyük 69 olmalıdır ki, sonu 15 sıfırla bitsin. Amma bizdən say soruşduğu üçün bu sıralamanı yaxşı bilirik isə bilərik ki, sıralamada 5 ədəd iştirak edir. 5 faktoryal iştirak edir. Yəni əgər bu sualı belə dəyişsəydi ki, sonu 14 sıfırla bitən neçə ədəd var? Mən yenə 5 cavabını götürəcəydim. Çünki 14 sıfırla bitən də 5 dənə ədəd olacaq. Bu şəkildə. Keçək baxaq. Deməli gəlin baxaq, neçinci sualdır bu? Artıq 11-ci sual. 11-ci sualımızda isə deyir ki, bizə əbopları verib, əbop 4-ə, 12-yə, 4-ə, əbop 4-dür deyir. Daha doğrusu a-ya 14-ə, 12-yə əbopumuz 4-dür. Baxın, əbopun 4 olmaq o deməkdir ki, sizin yazdığınız ordakı a ədədi 4-ə bölünən ədəddir. Yəni mən a-nı 4k şəklində göstərə bilərəm. Yaxşı, o zaman oldu əkobda, əkob a-nın yerinə 4k yazıram. Ə, 4 12. Əkobu eləyir 96. Deməli mən bura 4 dənə mislin qoymalıyam. Amma 4 dənə neçə misillərində bu düz gələcək? Burada 80-dan da istifadə eləyə bilərsiz ki, 80 96 nədir? 2 üstü 5 vurulsun 3-dür. Deməli, burada ıı, bu 2 üstü 2 vur 3-dür, 2 üstü 2 vur 3-dür. Deməli, burada elə bir ədəd olmalıdır ki, ən azından 2 üstü 2-ni 2 üstü 5-ə tamamlasın. O zaman a əgər bərabərdirsə 4k-ya, siz k-nın yerinə Deməli, 4 yazsanız 4 yazsanız 16 eləyəcək, alınmayacaq. K-nın yerinə tutaq ki, 2 yazsanız 8 eləyəcək, yenə ki, Ronaldo. Amma K-nın yerinə 8 yazsanız, 4 * 8-in 32 eləyər və 32-nin 4-ün 12-nin əcəbə həqiqətən də 16 çıxar. Çünki bunun 2 üstü ən azından 3-ə ehtiyacı var ki, bunu 2 üstü 5-ə tamamlasın, əcəbə uyğunlaşdırsın cavabı. Yaxşı, gəlin görək başqansı qiymətli ödənilir. 4 * k = və 4-ü nəyə vursam? Təbii ki, bu elə ədəd olmalıdı ki, 96-nı aşmasın. 4-ün elə misli olmalıdı ki, əgər çox 96 isə 96-nı aşmasın. Bunu da vursaq, ə, məsələn, elə özünə vursaq 24 16 96-nın özü alınır. Bəli, 96 olar, bir də 32 olar. O zaman 32 ilə 96-nın da cəmi nə qədər eləyər? 32 ilə 96-nın cəmi 128. Deməli, 96-dan da dedik, aşmasın, çünki 2 * 96-dır. Ancaq biz 32 ilə 96-nı götürə bilərik. 128 hansı variantda var? D variantında var. Deməli, davam eləyirik növbəti sualla. Növbəti sualımız 12-ci sualda. Əvvəlcə gəlin burada vurub açmanı yerinə yetirək. Vurub açıram xy - 2x + 8y və = -116 = xy/14-də. Göründüyü kimi x y-ləri buradan ixtisar etdik. Yerdə nə qaldı? 8y - 2x = 30-a. Hətta hər tərəfin bölə bilərsiz bunun bu sualda 2-yə. 2-yə bölsəniz nə qədər eləyəcək? Deməli 2-yə bölsək eləyəcək 4x 4y - x = 15. Yaxşı. İndi bundan sonra biz x-ı necə qiymətləndirərik? Təbii ki, bundan sonra qiymət verməklə bizdən hansının qiymətini soruşur? Y ilə kiçik qiymətin. Tutaq ki, x-a 1 verdik. X-a 1 versək, o zaman y 4 olmalıdır. Sonra X-a məsələn 4 vahid X-a 5 versək, tutaq ki, Y 5 olmalıdır. Bu şəkildə bu sıralamanı davam elətdirə bilərik. Hər dəfə bunun əmsalı qədər, birinciyin əmsalı qədər artıraraq. Amma bu bizdən ən kiçiyini istəyirsə, elə birinci də dayanmalıyıq. Çünki ən kiçik qiymət, siz fikir verin, X-ın qiymətləri getdikcə artdıqca, Y-in də qiymətləri artacaq. Məsələn, bura 9 vermək olar növbəti tam ədədlər çıxmaq sə üçün. E, burada da e, 9 üstə 15, deməli 24 24 6. Fikir verin y-nin də qiymətləri artır. Bu bizdən y-nin ən kiçik qiymətini soruşursa, deməli ən kiçik qiyməti də nə zaman olur? Deyir x-ın hansı qiymətində y ən kiçik qiymətini alır? y-nin ən kiçik qiyməti 4-dür və bunu x-ın hansı qiymətində alır? 1 qiymətində. Ona görə 12 də 12-də doğru cavab A variantı olacaq. Keçək baxaq digər suala. 13-cü sual. 13-cü sual Əboba aiddir. Deyir ki, bu a ilə 2a+7-nin Əbobo a olarsa, onun mümkün qiymətləri səs. Bunun mənası nə deməkdir? Əgər ə, bir ədəd digərinin böləni olardsa, baxın. Əbov AB-də, əgər a ədədi b-nin böləni olardsa, biz Əbovu burada a götürürdük. İndi fikir verin, burada 2 ədədinin Əbobunu bir kiçik ədəd, ədəd götürür. Deməli, 2a+7 ədədi a-ya tam bölünən bir ədəddir. O zaman 2a+7 ədədinin a-ya tam bölək. Hər tərəf ayrı-ayrı kəsr xəttində yazaq, yəni a-ya bölürəm. Deməli bu da elə bir başa yazaq da. 2 + 7 bölə. 2 onsuz tam ədəddir. 7-nin bölünməsi üçün. Deməli 7-nin hansı bölənləri var? 1-dir, bir, 1 bir də 7-dir. Deməli burada yalnız 2 dənə qiymətli bölənə bilər. Testin doğru cavabı B variantı. Gələk 10-cu suala. Bu da sadə bir sualdır. Düzbucaqlı məsələsi. Deranın ən böyük qiyməti olması üçün e, deməli a+b neçə olmalıdır? E, A-nın ən böyük olması üçün a+b+c neçədir? Aha. Baxın, bu düzbucaqlının sahəsini verib bura. Bu hissə 80-dir. Yəni a-nı b-yə vuran da 80 eləyir. Daha sonra bu ikinci düzbucaqlının sahəsini verib. Bura a-dır, bura c-dir. a-nı c-yə vuran da 144 eləyir. İndi baxın, A vuruğu ikisinin də icində var. Bu məntiq testlərində də bəzən bu şəkildə testlər qarşımıza çıxır. Bunların həll edən variant A b oldu təbii ki. Yəni biz tapmalıyıq ki, 180-ə bir də 144-ə bölünən ən böyük ədəd. Çünki bizə deyir A-nı ən böyük seç. Ən böyük ədədi, yəni əbobları neçədir? Tapaq əbob 180-la 144-ün. 144 180 Bunları, yəni bu 36-nı səhv etməmişəm, şifa hesabladım. Aha, 36. Deməli A-mız 36-dır. A-mız 36-dirsə B-miz 5-dir, A-mız 36-dirsə C-miz 4-dür. Bu da bunların cəmini istəyir. Mən A-nı 36 götürəndə onlar məcbur 4-lə 5 olacaq. O zaman bunların da cəmi nə qədər eləyəcək? 45. Deməli 10-cu testimizin də doğru cavabı 45 olacaq bu şəkildə. İzlədiyiniz üçün təşəkkür edirəm.